bir absurddur. Yəni mən gedib kimin evinə, kimə deyə bilərəm ki, məni ailəlicə öz evinizdə qeydiyyatə salın. Sadəcə olaraq mən Qarabağ əhli kimi mənə mənzil verilməli idi bu günə qədər. Artıq mən 30 ilə yaxındır ki, mənzil qeydiyyatındayım. 93-cü ildə yaralanmışam. 2001-ci ildən hərbidən tərxis olunmuşam. Təxminən artıq 50-yə yaxın yaşım var. Hələ də mən ailəmlə birlikdə kirayədə yaşayıram. Mənzil növbəsi gözləyirəm. Mənə mənzil verilməsi əvəzinə mənzil verilmədiyi halda hətta mənim ailəmlə birlikdə məni qeydiyyatdan çıxardıblar. Sosial şəbəkələrdə şikayəti yayımlanan Azərbaycan Xalq Cəbhəsi Partiyasının Nərimanov rayon şöbəsinin sədri 1-ci Qarabağ müharibəsi qazisi Babək Həsənli hüquqlarının pozulduğunu bildirib. Şikayətçi deyib ki, 1990-cı ildən qeydiyyatda olduğu Nərimanov rayonu Hacı Məmmədov 9 ünvanında qeydiyyatdan çıxarılıb. Daha sonra isə avtomatik olaraq qeydiyyatı ləğv edildiyi üçün Qarabağ qazisi kimi Nərimanov rayonunda gözlədiyi mənzil növbəsindən də kənarlaşdırılıb. Ətraflı şikayətçinin özündən eşidək. Mən Daxili İşlər Nazirinin daxili qoşunlarında xidmət eləmişəm. Təxminən 2001-ci ilin dekabr ayında 93-cü ildə müharibədə yaralandığım travmanın fəsadı olaraq 93-cü ildə yenidən cərrahi əməliyyatı keçirdiyindən sonra ehtiyata buraxılmışam və ehtiyata buraxıldıqdan sonra daxili qoşunlardan qeydiyyatdan çıxarılmışam. Bakı şəhər Nərmanov rayonun Hacı Məmmədov 9 ünvanında inzibati binada 5 nəfər ailə üzvündən bir yerdə qeydiyyata düşmüşəm. Və bu qeydiyyata düşdükdən sonra ərazinin 30 saylı mənzil istismar idarəsində qeydiyyata salınmışam. Bütün bugünə qədər lazım olan sənədləşmə, pasport qeydiyyatı, ünvan, lazım olan bütün arayışların hamısını 30 saylı JEK-dən almışam. Nərmanov icra hakimiyyətində Qarabağ qazisi kimi mənzil növbəsindəyəm. Bütün sənədlər lazım olan sənədlər həmin ünvandan alınaraq lazımı orqanlara çatdırılıb. Sabah üçün maşınımın suğurtası olmadığı üçün suğurta idarəsində müraciət eləmişəm. Şəxsiyyət vəsiqəmin PIN kodunu həmin ünvana göndərərək aydın olub ki, mənim qeydiyyatım yoxdur. Qeydiyyatımda problem var. Mən həmin Nərmanov ərazisində yerləşən, yəni özümün, ailəmin qeydiyyatda olduğu 30 saylı JEK-ə yaxınlaşmışam. JEK-dən mənə bildiriblər ki, siz qeydiyyatdan çıxarılmışsınız. Mən oradan gələrək Nərmanov Polis İdarəsinin pasport qeydiyyatı şöbəsinin rəhbərliyinə yaxınlaşmışam. Ona məni və ailə üzvlərimi hansı səbəbdən qeydiyyatdan çıxartdıqları barədə sual verdikdə, o mənə bildirdi ki, sifariş bizim rəhbər Daxili İşlər Naziri Vilayət Eyvazov tərəfindən gəlib və biz onun əmrini icra etmişik. Mən əsaslandırılmasını tələb etdim, heç bir əsaslandırma edə bilmədi. Sadəcə dedi, əmr oradan gəlib deyə çıxarılmış, siz qeydiyyatdan çıxarılmışsınız. Heç bir məlumatımız olmayıb, heç bir bildiriş olmayıb. Əslində, mən Nərmanov rayon mənzil icra hakimiyyətində Qarabağ qazisi kimi güzəşli mənzil növbəsindəyəm. Başqa bir yerdə qeydiyyatım yoxdur. Ona əsasən daxili qoşunlardan qeydiyyatdan çıxarıldıqdan sonra ünvan olmadığı üçün inzibati bina olaraq Nərmanov pasport qeydiyyat idarəsinin inzibati binasında qeydiyyata düşdü. Bütövlükdə 5 nəfər ailə üzvlərimizin hamısı qeydiyyatdan çıxarılıb, heç bir sənədləşmə işi apara bilmirik. Artıq sabahdan mənim maşınımın suğurtasını da almaq mümkün olmayacaq və maşınım əgər hərəkətdə olarsa, deməli, bundan sonra onun üzərinə cərmələr gələcək və mən 5 nəfəri ailə üzvüm havadan asılı vəziyyətdə qalmışıq, nə edəcəyimizi bilmirik. Əslində, mən 2 dəfə siyasi məhbus həyatı yaşamışam. Şəxsən həbslərimin sifarişi dövlət başçısı İlham Əliyevin özü tərəfindən gəlinib. Həmin dövrdən mən siyasi fəaliyyətimlə bağlı İlham Əliyevin dövlət başçısının qara siyasına salınmışam. Ondan sonra qeyri-rəsmi olaraq mənə mənzil verilməsi, növbəm keçməsinə baxmayaraq bugünə qədər yubadılmaqdadır. Onun üçün də bizə hələ də bir çoxlarına verilən mənzil verilməyib. Hal-hazırda biz 5 nəfər ailə üzvümüzlə birlikdə kirayədə yaşayırıq. Dünən Nərmanov rayon polis idarəsinin qeydiyyat şöbəsinin rəhbərinin qəbulunda oldum. O, sadəcə olaraq onu bildirdi ki, problem bizdik deyil, əmrdir, çıxartmışıq, problemi gedin, özünüz necə istəyirsiniz, həll eləyin, bir qohum evi tapın, bir ev tapın, gedin ünvana düşün. Mənim Bakı şəhərində mənzili olan elə bir qohumum yoxdur, elə bir ünvan
yoxdur ki, mən ora ailə üzvlərimlə bir yerdə qeydiyyata düşə bilim. Hesab eləyirəm ki, bu bir absurddur. Yəni, mən gedib kimin evinə, kimə deyə bilərəm ki, məni ailəlicə öz evinizdə qeydiyyata salın. Sadəcə olaraq, mən Qarabağ əhli kimi mənə mənzil verilməli idi bugünə qədər. Artıq mən 30 ilə yaxındır ki, mənzil qeydiyyatındayım. 93-cü ildə yaralanmışam. 2001-ci ildən hərbidən tərxis olunmuşam. Təxminən artıq 50-yə yaxın yaşım var. Hələ də mən ailəmlə birlikdə kirayədə yaşayıram. Mənzil növbəsi gözləyirəm. Mənə mənzil verilməsi əvəzinə mənzil verilmədiyi halda hətta mənim ailəmlə birlikdə məni qeydiyyatdan çıxardıblar. Mən hesab eləyirəm ki, bu dövlət başçısı İlham Əliyevin mənim siyasi fəaliyyətimə qarşı olan qərəzidir.